Onkoloji problemləri müxtəlif bölgələr arasında, əsas hədiyyalı bölgələrdə yaşanır. Hətta işlər erbi toxqumlara gedə gedib çatır. Öz timsalımızda bunu şahid olmuşuq. Bu sözləri Yeni Sabah qəzası açıqlamasında politoloq Tofiq Abbasov deyib. O, Ermənistanın Vətəndaş Müqabələsi partiyasının deputatı Qağiq Merkolyanın kürki və başkan haqqında səsdəndiyi fikirlərin münasibət bildirir. Qeyd oldaq ki, Melkalyan İkərki və Başqəndin danışıqlar prosesində iki ölkə arasında dəyişdirilə biləcəyini vurğulayıb. Başqənd Anklabdır. Bura çıxmaq üçün bizə dəhliz lazımdır. Yaxud Kərkiyə çıxış şərt etmək üçün Azərbaycana dəhliz lazımdır. Öz növbəsində Tofiq Abbasov aydınlaşdırıb ki, məsələlərin həlli yalnız danışıqla yolu ilə mümkündür. Başqa heç bir variant yoxdur. Çünki Ermənistan istənilən halda danışıqlardan qaçar, çəkinir, qorxur və özbaşına gərir qəbul etməyə cürət etmir. Bilir ki, Ermənistanın siyasi rəhbərliyi istərilən məqamda xarici qüvvələrlə münasibətləşib onların yedəyində gedir. Bu məsələni Belədir ki, tərəflər həmin anklavlarda yaşayan insanların vəziyyətini anlamalıdır. Problemin həlli isə ancaq bir-birimizi eşitməklə həll edə bilərik. Təcrübədə həm ərazi, eləcə də kəndlərin mübadiləsi prosesi olub. Çünki bir kənd varsa, deməli onun infrastrukturu da var və orada insanlar da yaşayıb. Əgər biz bundan vaz keçiriksə, onda qarşı tərəf də gərək bizə ərazi pay versin. Analitik hesab etdirci, bu məsələdə istər-istəməz ölçü dəvranmaq lazımdır. Ölçülü davranmağın da yolunda ibarət edici, təmaslar məqsədyönlü şəkildə aparılsa, tərəflər bir-birlərini eşitsinlər və ortaq bir məxrel tapılsın. Ermənistan isə ümidlərimizi hələ ki doğrultmur. Əksinə, istənilən məsələdə süründürməciliyi rəhbər tutur, çalışır ki, həllini tapmış məsələlər yenidən müzakirə olunsun. Qisası saqqızı uzadır. Längidir, süründürür ki, təkcə nələrə sə nail olsun. Onsuzsa Ermənistanın şəkəri budur. Amma vəziyyət artıq bölgədə elə bir həddə gəlib çatır ki, bu nömrələrlə də artıq keçərlidir. Ermənistan bunu anlamalıdır ki, belə yalançı avantürüs gedişlərlə bizim yox, əksinə problemlərini gəlişdendirir və ağırlaşdırır. Siyasi təhlilçi deyib ki, Azərbaycan lazım bilsə yenidən güc sərtlik etməkdə problemlərini həll edə bilər. Çünki Ermənistan bilir ki, Azərbaycan sözü havaya atmır. Əksinə, deyilsə, dediyinin arxasında durur və isteyənidir. Vəziyyətin bu həddə çatmaması üçün də gərək Ermənistan özü üçün lazımi qənaətləri çıxarsın və bilsin ki, kəs məsələlərinin arxasında insanların taleyi durur. Yəni uzatmağa dəyməz. Heç olmasa bu istiqamətdə İranla ortaq məxrəcə gəlib razılıq ədəy bilsək, bu həm də digər məsələləri həllləndə öz pozitiv həllini göstərəcək.